Bugün səhər saatlarında Şuşada həlak olan iki mülki şəxs düşmənin basdırdığı sürpriz mina partlayışı nəticəsində ölüb. Mina təmizləmə agentliyindən verilən məlumata görə, hadisə Daşaltı kəndindən 1300 metr məsafədə mina təmizləmə əməliyyatları icra edilməyən ərazidə baş verib. Agentliyin təmizləmə qrupu hər iki şəxsin cəsədini minalı ərazidən götürərək aidiyyatı üzrə təhvil verib. Agentlik bir daha azad edilən ərazilərdə bərpa quruculuq işləri ilə məşğul olan şəxslərə müraciət edərək, onların təhlükəli və şübhəli ərazilərə daxil olmamaları, rastlaşdıqları naməlum əşyalara toxunmamaqlarını tövsiyə edib. Piyada əleyhinə minanın altına, tank əleyhinə minanın qoyulması daha güclü partlayışa və öz növbəsində minaya düşənin ölümünə səbəb olur. Bu tip sürprizlər bir daha Ermənistan tərəfinin terrorçu niyyətinin bariz nümunəsidir.